Bakıda oğurluq hadisəsi baş verib, vətəndaşa məxsus velosiped oğurlanıb. İstehlakçıların hüquqlarını qoruyanın hüquqlarını qorumağa ehtiyac olacaq. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynovun velosipedi oğurlandı. Velosiped burada olur və elə oğru da bura gələrək velosipedi buradan götürərək aparır. Velosipedi binanın blokunda saxladı, amma qaydanda yerində tapa bilmədi. Hadisə Nəsimi rayonunun Nizami küçəsi 100 ünvanında qeydə alınıb. Günü görür açarı, kimsə sındırıbdır bu açarı, velosipedi aparıbdır. Hündür bir velosipeddir, hər adam sürə bilməz. Ətraf hamısı bankdır, kamera görüntülərindən göründü ki, hündür boylu, cavan, 23-24 yaşında bir adam, elə qapıdan çıxardan kimi sürə-sürə çıxıbdır. Müsahibim deyir ki, velosiped onun üçün çox əziz idi. 30 ildən çoxdur ki, velosiped onun yol yoldaşıdır. Müsahibim hətta uğurlayana mükafat da vəd edir. Sizin kanal vasitəsilə müraciət edirəm bunu uğurlamış şəxsə. Əgər onu satmaq istəyirsə, gətirsin, onu alacağım. Mənə zəng vursun, velosipedi qaytarsın. Hazırda Nəsimi rayon polis idarəsinin 22-ci polis bölməsində araşdırmalar davam etdirilir.